Baku Delicious'ın kuruluşunu burada temelini atan değerli şairimiz Sabir, Mirza Nefer Sabir'in torunudur. Mirza Nefer Sabir. Baktığımızda Sabir Foundation, Sabir kuruluşu ve Baku Delicious adında burada bir shopping center var, alışveriş merkezi. Burada bahar piyastası geçirilir. Yani bahar şenliğidir. Burada olan değerli soydaşlarımız, herkes bir araya gelmişler. Bir araya geldiklerinde burada bir şenlik var, burada bir kutlama vardır. Bugün Mayıs'ın 22'sidir. Biz buraya geldik. Baku Delicious'in sahibi, yiyesi Gündüz Bey ve Sevda Hanım'dır. Sevda Hanım çok sağ olsunlar bizi buraya çağırdılar.
burada olan değerli soydaşlarımızla ve dindaşlarımızla birazdan sonra söyleşilerimiz, raportajlarımız olacak. Burada bir bahar için, baharın gelişi için Amerika'da, Amerika'nın Virginia State'inde, Virginia'nın Fairfax bölgesinde, Lee Highway, Old Lee Highway'de. Burada bir şenlik varımızdır. Birazdan sonra Azerbaycan musikisi olacak, çalıp okumaklar olacak, oynamaklar olacak. O danslarımızı sergileyeceğiz burada ve özellikle de Azerbaycan'ın yemekleri bugün Sevda Hanım ve Gündüz Bey burada değerli dindaşlarımıza onları çağırmışlar ve onları konaklandırmışlar. Herkes Azerbaycan'ın yemekleriyle tanış olsun diye. Birazdan sonra bizimle kalın. Yine raportajlarımız olacak ve söyleşilerimiz olacak. Sizleri bu günkü şenlik törene katılan insanlarımızla tanış edeceğiz. Dostlar, may ayı biz Azerbaycanlılar için çok aziz ay. İstiklaliyetimizin elde olunduğu aydı. Bu ayda baş veren bir tarihimizde bir uğursuz hadise var idi ki onu bir başka ayda, noyabr ayında aradan kaldırdık ve may ayı bundan sonra bizim için gözü köygeli ay değil. Bu bizim için bahar ayıdır. Muhacirət həyatı, biz hamımız burada muhacirət həyatı yaşayırız. Muhacirət həyatı hamının üzerine əlavə bir məsuliyyət koyur. Məsuliyyət ondan ibarətdir ki, biz burada artık Gündüz, Michael və yaxud vesaire birisi deyilik. Bizim her bir hərəkətimiz kənardan baxaraq bir Azərbaycanlının hərəkətidir. Kimi değerlendirilir. Ən müsbət hərəkətimiz də, mənfi hərəkətimiz də. 5 il bundan əvvəl Baku Delicious şirkətini yaradarkən heç şübhəsiz ki bu biznesdir. Biznes isə qarşıda gəlir götürmək məqsədi var. Amma nə üçün bu biznes? Çünki biz burada Azərbaycanı tanıtmaq istəyirik. Çok kalanetli çıkmasını hesap edirəm Virginia ştatında Azərbaycanın kiçik bir səfirliyi. Çünkü en azı bizim yaşadığımız yerler, bizim etrafımızda en azı 30-40 bin etrafta insanlar Azərbaycan nədir, Bakı nədir, paxlama nədir, ləvənci nədir, bizim mətbəximiz nədir, mədəniyyətimiz nədir, onu bildir. Bu misiyadan biraz da qabağa gelerek diğer bir şirketler yarattık ve Baku Şirketler Grubu'nu ilan ettik. Burada da bizim məqsədimiz yine de biznes fəaliyyətindən başka Azerbaycan'ı tanıtmaqdır. Mən çok uzun danışmayacağım. Bizim Fidan Hanım'a söz vereceğim ki bizim yeni iki layihəmiz hakkında da sizə məlumat versin. Ondan əlavə biz sadəcə məlumat vermək istəyirəm ki, mən eyni zamanda United Charities for Azerbaycan təşkilatında burada təmsil edirəm. Bu ayın 29-unda bizim piknik olacaq, community piknik. İştirak pulsuzdur və xahiş edirəm hamınız orada da iştirak edəsiniz. Və güman edirəm orada, buradakı kimi bəzi texniki problemlər olmayacaq. Təşəkkür edirəm hamınıza.
Hörmətli xanımlar və cənablar, Baku Şirkətlər Qrupu adından sizi bir daha salamlayıram və iki layihəmizi təqdim etmək istəyirəm. İlk öncə Baku Event. Bildiyiniz kimi Baku Delicious müştərilərinə catering xidmətləri təqdim edir və sizin ən xoş günlərinizdə sizinlə olmağa çalışırıq. Siz bizim doğma müştərilərimiz deyilsiniz, siz bizim doğma insanlarımızsınız. Və bizim marketə gəldiyinizdə biz çox şad oluruq ki, siz özünüzü doğma bir yerdə hiss edirsiniz. Ona görə özəl günlərimizdə də sizə qoşulmaq və dəstək olmaq istəyirik. Bu səbəbdən Baku Event-i yaratmışıq və artıq nəinki catering xidməti göstərəcəyik, dekor, ad günlərindən və tonlara qədər bütün tədbirlərin təşkilatını öz üzərinizdə sələsələ götürürük. İkinci olaraq isə sizə Baku Travel təqdim etmək istəyirəm. Ətrafı məlumatları əlbəttə ki, faylarda və panellarınızı həll edə bilərsiniz. Baku Travel olaraq, Baku Travel tur olaraq, Azərbaycana, əlbəttə ki, Azərbaycana, Azərbaycanın gözəl yerlərini səhv etmək istəyən hər bir kəsin gözəl patentlərlə dəvət olmaq istəyirik. Bütün ətrafın məlumatları sizə yayımlanacaq. Dərsiniz bu paketlərə 6 gün səfər turları daxildir. Azərbaycan çox gözəl küçələrdə səyahət, gözəl otellərdə gecələmə və daha ətraflı paylaşımlı təkliflər daxildir. Bir daha təşəkkür edirəm sizə. Çox sağ olun. Çox sağ olun, Dilan. Bu gecənin ərsiyə gəlməsində bir qrupun çox mühüm bir rolü oldu. Bizim baş sponsor Kompas Şirkətlər Realtorları. Ələskər mənim buradadır. İndi onu birazdan xahiş edəcək ki, bizlə bir iki kəlmə bölüşsün. Və Tutu xanım Mahmudova. Ya, böyük təşəkkürlər. İndi isə zəhmət olmasa, xanımlar və cənablar, buyurun, qarşılayın, Ələskər bəy. Çox sağ olun. Axşamınız xeyir olsun. Dostlar, mən ingiliscə danışacağım. Bizim bəzi qonaqlarımız da var. I will speak in English. Most of you who are attending to this event tonight, you guys are extremely lucky. When I came to the States in 2002, we did not have Baku Delicious. Every time somebody asked me, where are you from? Every time I said Azerbaijan, it wasn't like, oh yeah, we know where it is. It was mainly what, who, and not many people knew about Azerbaijan. But today, we are lucky that we have a groups like Baku Group and Baku Delicious representing our food, our culture. So for that, I would ask that please give it to Sevda Hanım and Tahir Bey and everybody who contributed to this event. Please give it to them. Even though we have shortcomings and even though the sound has been in our ears, but I think that one of the hardest is to get started. This is the first of many. Now, I will take a few minutes of your time. I will talk about three things in a couple of minutes. Number one, my name, me, who I am, where I'm from, and number two, you, and number three, real estate. Right? We're sponsoring this event, and almost since I walked in, everybody is telling me that, hey, is real estate market gonna crash? Should we buy a home? What is going to happen tomorrow? So I'll talk about that. First, my name. When I was born, my family gave me name Sadiq. And not many people knows about this except my close family. And a few months into my life in 1980s, by the way, I was a refugee until last year. I was born in Yavale. I was a refugee until last year.
So when I grew, when I was born, I was given a name Sadik. And funny story, I got sick, according to my mom, I love her dearly. I got sick at the age of maybe 1 month. And instead of taking me to hospital, which we didn't have, we only had a, you know, small village. Instead of taking me to hospital, she took me to Mola. And Mola said that change his name. And change his name from Sadik to Alastair. That's how I got the name Alastair. It wasn't my given name. And then when I came to the States, the very first boss that I had, she's like, dude, that's very complicated. I'm like, then give me a name. I was also either my Haitian, my close family, or Alice and my friends. And then Alice goes, weird. She's like, no, I need to. And that's how I ended up with Ali. So I'm known as Ali Alastair Khanabeh in real estate. Second thing that I want to talk about is you. Right. We as a real estate agents, we in Azerbaijan, we are known as crooks, we are known as in the real estate field, we are known as cheaters, crooks, and car salespeople. But here in the United States, everything is different, right? We become your family. We become, every day you have a problem, you call us. You need a lawyer. Sevgilim ben.
Saygıdeğer değerli soydaşlarımız, bugün Virginia'nın Fairfax bölgesinde, bugün Baku Delicious'in düzenlediği bir şenlik törenine katıldık. Değerli soydaşlarımız, çok yerden, Azerbaycan'ın bütün bölgelerinden Virginia'da yaşamak üzere Washington'da ancak ilginç bir olay ile karşılaştım. Değerli soydaşımız Şemkir'den gelmiş. Gencenin Şemkir'inden eğitim için. Ancak bu şenlikte karşılaştığımda çok tanıştık. Çok çok sevindim. Kardeşim ilk önce sizi hoş gördük. Siz adınız, soyadınız önce harada gelmişsiniz? Salam, hoş gördük. Ben Əhmədov Nəriman Seyruzoğlu. Azərbaycan Respublikasının Şəmkir şəhərindən gəlmişəm. Azərbaycan Respublikası Adam Universiteti və Təhsil Nazirliyinin dəstəyi ilə mən və birlik 20 nəfərdən artıq müəllim, Azərbaycanın müxtəlif bölgələrindən olan müəllimlər Amerika Birləşmiş Ştatlarının Washington şəhərində təcrübə mübadiləsi aparmaq üçün gəlmişik. Burada dərslərdə iştirak edərək əldə etdiyimiz təcrübələri ölkəmizə qayıtdıqdan sonra orta məktəbdə tətbiq etmək üçün buraya gəlmişik. Və özəlliklə də bu gün Baku Delicious'in, Baku Delicious dediyimizdə burada bir alış-veriş mərkəzidir. Onun qurucusu Mirzə Ləhbər Sabirin torunu, nəvəsi Sayın Gündüz bəy və onun gəlini Sevda xanım buranı düzənləmişlər. Burada olan Azərbaycan türklərini bir araya gətirmişlər. Siz də buraya katılmışsınız. Bu şöləni nə tür gördünüz bu şənlik törənində? Nələr gördünüz? Biz əlbəttə ki Stacy Sherwood Community Center-də təşkil olunan bu tədbirdə mən və müəllim yoldaşlarım iştirak eləməkdən son dərəcə məmnunuq. Və burada həm yerlilərimizlə birlikdə, Azərbaycanlılarımızla birlikdə, eyni zamanda dəyərli Gündüz müəllimin rəhbərliyi ilə təşkil olunan bu tədbirdə iştirak eləmək bizim üçün həqiqətən çox xoş oldu. Burada həm mədəniyyətimiz, birliyimiz bu tədbirdə öz əksini tapdı, təcəssüm etdirdi. Burada istər milli mətbəximiz, istər milli rəqsimiz, milli adət-ənənələrimiz bugün açıq-aşkar görürük ki, həm vətənlərimiz tərəfindən ABŞ-da bu yaşadılır. Mən hətta New York şəhərində olduğumda da bunun şahidi oldum. Həm yerlərimizin burada Azərbaycanın mədəniyyətini təmsil eləmələri, onların təşkilatlanmaları, Azərbaycanın adını yaşatmaları, müxtəlif təşkilatlarda, dərnəklərdə, fəaliyyətlərdə bulunmaları bizi çox sevindirdi. Burada biz həqiqətən yalnızca təhsil deyil, həm də bir mədəni... Burada olan dirdaşlarımızı ilə, soydaşlarımızı ilə də bir araya gəlib, bir araya gəldik və həqiqətən unudulmaz anlar idi, desəm tam doğru olar. Yəni, bir kaç tane bir, bir kompani bir araya gəlmiş Sabir kuruluşu başta olmaq üzərə Sabir Foundation'ı, Baku Delicious. Sonra da başqa bir qurumlar da vardılar, onlar da katkı sağlamışdılar. Bugün Azərbaycan yeməklərini sərgiləmişlər. Burada da, yəni bunlar çox yararlıdır bizim üçün. Yəni buna görə ki, belə bir şənliklər olduğunda dəyərli soydaşlarımızla, izdaşlarımızla tanışırız. Umaram ki, Sevda xanım da və Gündüz bəy də dedilər ki, bu belə bir şənliklər hər il keçirilənədə buranın da amacı odur ki, Azərbaycan musiqisini və yeməkləri burada sərgiləsinlər və özəlliklə də soydaşlarımız və dildaşlarımız bir araya gəlmiş, gəlsinlər və bir-biri ilə tanış olsunlar. Son sözünüz nədir? Mən sizə təşəkkür edirəm və mən burada olduğum müddətdə onu qeyd edə bilərəm ki, çox gözəl təəssüratlarla ölkəmizə qayıdacağam və burada ABŞ, Azərbaycan arasında, buradakı soydaşlarımız arasında çox gözəl bir birlik qurulubdur və mən inanıram ki, bu ölkəmizin gələcək rifahına böyük töhfə verəcəkdir. Mən onlara
buradaki faaliyetlerinde uğurlar arzuluyorum. Çok sağ olun, var olun. Değerli soydaşlarımız, bakın bugün Baku Delegation'ın düzenlediği, Baku Delegation'ın sahibi Sayın Gündüz Bey ve onun gelini Sevda Hanım. Gerçekten çok sağ olsunlar, burada Azerbaycan ürünlerini satırlar, ondan sonra bunların bir Baku Delicious adında bir alışveriş merkezleri vardı. Herkes gelip orada yiyecekler, içecekler ve özellikle de bir bugün Azerbaycan Türklerine ve dünya Türklerine, dünya Azerbaycan Türklerine bir sergi, bir şenlik düzenlemişler. O şenlikede biz geldik, katıldık. Burada da olan soydaşlarımızla tanıştık. Umarız ki dünya çapında her yerde olsa bütün geleneklerimizi ve göreneklerimizi unutmayacağız ve bir araya gelip ve Azerbaycan'ı dünya çapında yansıtacağız. Saygılarımı, sevgilerimi sunarım. Antv muhabiri Elyaz Yekenli, Virginia Fairfax, Old Lee Highway ve Şenlik Merkezi. Çok sağ olun. Sağ olun.